Günün sağlam dostlar. Bugün sizlerle GTA San Andreas'da maşının bütün kapılarını açıp bağlaması modunu size göstereceğim. İndi ise geçelim videomuza. Google'a girdik. Burada bir şey var. Onu yükleyirik. Bir defa bastırız ve sizi yükləndi. Linki koyacağım aşağıda. Açdıq. Option 2'ye girdik. Leo. Onu götürüp GTA San Andreas'ın dosyasını atırıq. Deyip bura atırıq. Mən atmışam, bir deyiləməyəcəm. Oyuna baxaq görə işləyir. Doğrudan da düzdür, mən deyiləmişəm. Çox qəşəy alınıb. Həm maşını yandırıb söndürəmişsən, həm dörd qapılar açılır, həm Z-yə basan maşın özü işarə edirsiniz, maşın özü hara istəyirsiniz gedir. Çox yaxşı modda. Dostlar, deyin səsini alalım. Ha dostlar. Dən çölə çıxaq. Yəni çox yaxşı şeydir. Məsələn, Opel Astra. Götürdüm maşını. Z-yə bastım, gedir. İşarə elədiyimiz yerə xəritədə. M-ə bastım, bagaj. M hərfi, bagaj. I, sol qapı. U, sağ qapı. K, arxa qapı. J, obi qapı. V-yə bastınız, maşın sönür. P-yə bastınız, maşın xoşlanır. 7-yə bastınız, ışıqlar yanır. 8-ə bastınız, kapot açılır. 9-ə bastınız, ışıqlar sönür. Və bir də burada M-in yanındakı şeyə basanda hidravlik olur. Onun yanındakı şeyə basanda nitro olur. Və bugünlük videomuz bu qədər. Videonu bəyənib, kanala abunə olmağı unutmayın.